Salam əziz şagirdlər, hörmətli Binokl kanalı izləyiciləri. Güvən kurslarının keçirdiyi birinci sınav imtihanı, buraxılış imtihanına uyğun test tapşırığının izahını bugünkü videoda təqdim edəcəm. Abunə olmağı və fikirlərinizi bildirməyinizi unutmayın. Baxaq bir nömrəli test tapşırığına. Sual belə qoyulur. K bərabərdir 6 üstü 4 üstə gəl 6-nın kubu üstə gəl 6-nın kvadratı ədədinin sadə vuruqlarının sayını tapın. Bərabərdir 6-nın kvadratını burada ortaq vuruq kimi çıxardaq. 6-nın kvadratı üstə gəl 6 üstə gəl 1 6'nın kvadratı 6 2 vurusun 3 olduğundan 2'nin kvadratı vurusun 3'ün kvadratı kimi göstərə bilərik. 6 kvadratı 36 42 vurusun 43. Bizdən soruşulur ədədin sadə vuruqlarının sayını tapın. Neçə dənə sadə vuruğu var? 2 2 4 deməli 5 dənə sadə vuruğu var. 5 dənə. Doğru cavab onda olacaq. A variant. İki nömrəli test tapışına baxaq. İki arcı cüt ədədin əkobu ilə əbobunun hasili 360 olarsa onların cəmini tapın. İki arcı cüt ədədin əkobu ilə əbobunun hasili. İki arcı cüt ədədi belə göstərə bilərik. 2n və 2n üstə gəl 2. Mən ümumi şəkildə düz üstə yazdım. Demə, əkob A, B vurulsun əbob A, B bərabər A vurulsun B olduğundan burada da vədədlər 2n və 2n üstə gəl 2-dir. Bunların əkobunun əbobuna hasili bizə verilibsə onda yaza bilər 2n vurulsun 2n üstə gəl 2 bərabərdir 360. Buradan 2-ni mötərizə xaricə çıxarsaq 4n n üstə gəl 1 olar bərabər 360. Hər tərəfi 4-ə bölsək 4 ilə 360 ixtisar getdi. N kvadratı üstə gəl n bərabərdir 90. Buradan da biz 90'ı sola keçirsək n kvadratı üstə gəl n çıxılsın 90 bərabərdir 0. Bunun da çevrilmiş kvadrat tənliki olduğundan kökləri Viet teoreminə görə n1 bərabər mənfi 10 n2 bərabərdir 9. Dədən cütə burada n-i müsbət götürürük deməli 9. Onda 2n-də yerinə yazsa 2 vurulsun 9 bərabər 18. O birisi deməli 20. Onların cəmini soruşur bizdən. 18 üstə gəl 20 bərabər 38 eləyər ki doğru cavab B variantı. Bunlara 1 yazmayaq, çünki nömrə 31 belə acılıqla yazaq qoysun. Sınaqda olan kimi 32. İndi 33 nömrəli testə baxaq. Sinifdəki qızların sayı oğlanların sayının 4-də 3-nə bərabərdir. Qızlar x-nə işarələyək, oğlanlar y-nə. Qızların sayı oğlanların sayının qızlar bərabərdir 4-də 3 oğlanlar. Bunu belə də yaza bilərik biz. X bölsün Y bərabər 4-də 3. Buradan da X bərabərdir 3K. Y də bərabər 4K. Yəni qızlar 3 ədədindən mütənasibdir, oğlanlar da 4-lə. Bizə nə sorur? Qızların sayı bütün sinifin hansı hissəsini təşkil edir? Qızlar X idi. Bunlar oldu deyək 3K. Oğlanlar da
Bütün sinif ise burada 7 işte hansı hissesi 7 7 K. K'lar ihsar getdi. 7'de 3. Ve doğru cevap burada olacak B variantı 33 numaralı testte. 34 numaralı test tarafında sual bir. Dərzi parçanın əvvəlcə 30%'ını sonra kalan parçanın 50%'ını kesti. Parçanın hansı hissesi kesilmemiş kaldı. Bu tip misallarda 100 ile götürmek daha sadeleştirir test tapışının həllini. Çünkü 100 metr götürsək, bu 100% deməkdir. Yani yüzümüz 100%'dirsa, belə qəbul etsək, 30%'ını kəsəndə 100% çıxılsın, 30% qaldı 70% deməkdir. Sonra davamı deyir ki, qalan parçanın 50% deməkdir. Sonra 70'in də 50% kəsilir, yəni 2'də 1'i deməkdir bu. O da 35% oldu mu? Demek ki, əvvəl kəsilmişdi 30%-i. İndi qalanın 50-si olundu. Demek ki, 35% kəsildi. 65% kəsilmiş olur. Hansı hissəsi kəsilməmiş? 35%-dir. Bu da %35 olduğuna ixtisarları aparsaq biz. %35-i 20'de 7 olar ki, bu da doğru cevap. 20'de 7 hansı variantda görürük? C variantında. 35 nömrəli testə baxaq. Sual belədir. Aşağıdakı hansı irrasionaldır? Tərifini burada deməyə ehtiyac yoxsa sadəcə irrasionallıqdan görək kök altına hansı ədəd çıxmayacaq. Mən bir dəfəlik burada baxım, doğru cavabı yazacağım burada. D variantına baxaq. 2 tam dövrdə 3. Bu olmalıdır, səhv eləmirəmsə cavab. 2 tam 9'da 3, onu 3'də 1 kimi yaza bilər ixtisar edəndən sonra. Bu da 3'də 7. Elə bir ədəd yoxdur, onun kvadrat 3'də 7 olsun, onu da irrasional deməli. Ədəd D variantında olandır. 36 nömrəli test tapışını görürsünüz ki, bu adi bir onluq kəsirlərdir. Hesablama tipli test tapışırıqdır. Misalı da köçürdük deməli. İndi hesab. 2'də 1 çıxılsın 5. 5'i biz, bunu mənfi 4,5 yaza bilərik. Və yaxud da ki, 5'i biz 2'də 10 kimi düşünsək, mənfi 2'də 9 olar. Üstə gəl, 3'də 1 çıxılsın 3, 3'ü də biz 3'də 9 kimi düşünsək, mənfi 3'də 8 kimi yaza bilərik. 2'ni biz 6'da 12 kimi yazsaq, 6'da 12 çıxılsın, 6'da 5 olacaq, 6'da 7. İki çıxılsın, burada 6'da 5, 6'da 12. Sonra vurulsun, 2'de 3 çıxılsın, bu da 2'de 6 kimi göstersek, mənfi 2'de 3 olar. Bərabərdir. Burada sürətdə iki mənfi ədəd olduğunu olan cəmini tapmaq üçün işarə mənfi olacaq modullar toplanır. 2 ilə 3-ün ortaq məxrəci 6. 6-nı 2-yə böləndə 3, 3-ü 9-a böləndə 27. Üstə gəl 16. Məxrəciniz iki mənfi ədədin hasilidir. Sürət sürətə məxrəc məxrəcə vurulur. İxtisar varsa ixtisar apar. 6 ilə 3, 3'ə ixtisar, burada 2 qalar. Deməli, 4'də 7 olar məxrəcdə. İndi burada mənfilər bir-birini aparar. Tərsli vurmaya gətirək. 6'da 7 ilə 6, 3, bu da 43. Vurulsun 7'də 4. Deməli, 6'da 43, 7.
6 ile 4, 2'ye kısar, burada 2 kalır, burada 3 beraberdir 21'de 86. 21'de 86 cevap varsa bakaq, bəli, B variantı olacaq deməli. 36 nömrəli test tapşırığın cevabı. O 37 nömrəli test tapşırığını görürsünüz. Bu ifadənin, yəni A ifadəsi minimum qiymətini, yəni ən kiçik qiyməti soruşur. Ən kiçik hansı qiyməti ala bilər? Moduldan bilirsiniz ki, ən kiçik 0 çıxa bilər. Onda bu modlardan 0 çıxması üçün burada x deməli ya burada 5 olmalıdır. Onda burada 5 qoymalıyıq. Ya bunun 0 olması üçün bura 7 qoymalıyıq. Onda burada hesablamada 7 ol. Hər iki hal üçün A ifadəsini hesablayaq. Birinci hal üçün A bərabərdir 0 üstə gəl modulda mənfi 2 oradan 2 çıxar bərabər 2. İkinci hal üçün isə 7 yazsaq 2 üstə gəl 0 hər iki halda deməli 2 olacaq. Minus qiyməti deməli 2 olur ki, o da C variantı. 38 nömrəli testə baxaq. Burada sual belə qoyulub deməli. Ştrihlənmiş isə ifadələrdən hansına uyğundur? Deməli, burada bu ştrihlənmiş bu hissəni görürsünüz. Bura yalnız A'ya aiddir. Bura deməli C düzü B'nin alt çoxluğudur. Bura deməli C-nin A'nın kəsişməsinə aid olmayan yerdir. Burada ştrihlən gördüyünüz yer. Bura deməli yalnız A'ya aid yerdir. Bu ştrihlənmiş yer C-nin A'nın kəsişməsinə aid olmayır. Ona görə doğru cavab bu 38-də A çıxılsın B, A'nın hansıları B-də yoxdur. Birləşmə C-nin hansıları A'da yoxdur. C variantı. Deməli 39 nömrəli test tapşırığında deyilir ki, A üstü gəl 3 bölünsün 2 və B çıxılsın 1 ədədləri düz mütənasibdir. A 5 olanda B də 3 olarsa A 9 olanda B nəyə bərabər? Bu iki ifadə əgər düz mütənasibdirsə bunların nisbəti sabit olmalıdır. Yəni A üstə gəl 3 bölünsün 2 bölünsün B çıxılsın 1 bərabər hər hansı bir K ədədinə. Yəni düz mütənasibliyi riyazidən biri ki Y bərabərdir KX funksiyası düz mütənasiblikdir. Burada K sabit. İndi bizə A 5 verilib birinci halda. Bölünsün B də verilib 3. 3-dən də 1 çıxanda 2. Tərsdə vurmaya gələndə bu 4-də 8 yəni 2. K-nı tapdıq 2. İndi A'nın yerine 9 yazanda bu birinci olsun, ikinci halda. A'nın yerine 9 yani 9 üstte gel 3 bölünsün 2. Bölek B çıxılsın 1 beraberdir K yani 2 olmalıdır. Buradan da 9 üstte gel 3 bölünsün 2 12'lik 6 üstün B çıxılsın 1 beraber 2. Buradan da B çıxılsın 1, 6 bölünsün yani 3, B de beraberdir 4. Bizden de B'nin tapılması tələb olunurdu. Burada hansı variantda görürük? Y variantında. 40 nömrəli test tapşırığında C O, Y bıcağı soruşulur. Yəni, bu bıcaq soruşulur bizdən. Amma biz nəyi görürük? Bura 150 verilib. Eyni zamanda bu bıcağın da 150 olduğunu bilməlik. Niyə? Bu iki bıcaq qarşılıqlı bıcaqlardır. Qarşılıqlı bıcaqlar bərabərdir. Yəni,
Bura eğer x yazsak, çünkü bizden burası soruştu. Bura x yazsak, x üste gel 65 derece beraber olmalıydı 150 derece. Buradan x beraberdi 150 derece çıkılsın 65 derece, o da 85 derece olar. Doğru cevabında A variantı 40 nömrəli testdə. İndi baxaq biz 41 nömrəli test tapşırığına. 41 nömrəli testdə aid şəkili görürsüz. Demək, şərtə görə A buradadır. AB paraleldir DC-yə. Bunlar paraleldir. Sonra DE paraleldir CF. BAY 110. AYD 40 derece. Olarsa DCF'i soruşur. Bu bucağı X yazdım, bucağı soruşur. Eğer biz bu AY'ni böyle devam eləsək uzantısını. Burada 40 derece olduğundan burada 40 derece olacak. Niye? Çünkü DY ve CF şerte göre paralel. Bu onların kesenidir. Onda bu bucaklar uygun bucaklardır. Uygun bucaklar beraber olmalı. Burada 40'sı burada 40. Diğer taraftan A, B, F 3 bucaktı. 3 an daxil bucakların cəmi 180 olmalıdır. Burada 110, burada 40 derecedirse onda 150 buraya kalır 30 derece. Şimdi burada 30 derece ise bu x yazılan bucak da 30 derece olmalıydı. Niye? Çünkü bu burada dediğimiz 40-40 burada burayı için geçerlidir. B ve C bucakları uygun bucaklardı, beraber olmalıydı. 30 derece, yani doğru cevap 41 numaralı testte A variantı olar. 42 nömrəli testə baxaq. 2 vurulsun kvadrat kökdə 3 üstə gəl 4 ədədinin kəsr hissəsini tapdır. Ədədin bilirsiniz ki x bərabərdir kvadratik mötərizə x üstə gəl. Bu ədədin kəsr və üzr istəyirəm. Tam ve kəsrsiniz cəmi şeklinde göstermesi düzdür. 10. sınıfta nəzəri sənin keçirsiniz. Burada eyni zamanda bilməlisiniz ki, ədədin kəsrsə dövrü funksiyadır ve sıfırla bir arasında yerleşir. Həmin düsturu tətbiq edirik. Bu düsturu tətbiq eləmək üçün biz təqribən bu ədədin tam hissəsini tapmalıyıq. 2-ni kök altına salsa 4, bu olur kökdə 12. Kökdə 12'den təqribən 3 ile 4 arası ədəd çıxır. Məsələn, deyək ki, 3 tam onda 4 olsun. 3 tam onda 4, üstə gələn 4. Eləyər 7 tam onda 4. Onda bunun tam hissəsi olur 7. Üstə gəl, çoxluq mötərizəsində x yazaq. Buradan da məşhurun tapılması qaydasına görə 2 kökdə 3. 7'ni çıxılsın sola keçirsək, 4 çıxılsın 7 de eləyər 3. Demək, 2 kökdə 3 çıxılsın 3, o da Y variantı olar. 42 nömrəli testin cavabı. 43 nömrəli testdə sual belədir. 400 ədədinin 12% 96 ədədinin neçə faizidir? Əvvəlcə 400'ün 12%'ini tapaq. 4, 12, 48 olur. İndi demək 48, 96'nın neçə faizidir? Belə tapılar. O da olacaq 50%. Yəni doğru cavab 43'də 50% A variantında. 44 nömrəli testə baxaq. A bölünsün B, kəsrinə evet, B'də A, bərabərdir 7'də 2. Bunu biz yaza bilərik.
A beraber 2K, B de beraber 7K yazabilirim. So ekob AB, AB bölünsün ebob AB. Düzdür, bu nisbətə biz C deyirik, ortaq olmayan sadə vuruqların hasili. Buradan sadə şəkildə tapa bilərik, amma mən yenə biraz uzun olsa da izahat vermək üçün belədir. A'nın yerine 2K, B'nin yerine 7K. Burada da above 2K, 7K beraberdir. K'nı hem above'da hem ekob'da çıxarda bilik çöle. Onda burada kalar ekob. Yeni deyirəm biraz uzun oldu izahat ama zərər yoxdur. Bu əziyyəti mən çəkirəm. Siz daha yaxşı başa düşəcək. K'lar ixtisar getdi. 2 ilə 7 qarşılıqlı sadə ədədlərdir. Qarşılıq sadə ekobu onların hasilinə. Ebobu isə 1'ə bərabər. Yəni doğru cavab 14. 14 bu da ənənəvi açıq test olduğundan belə qeyd edirik. Belə bir ifadə verib buradan N'in tapılması tələb olunur. 1'dən 5'də 1 çıxanda 5'də 4 eləyər. Çünki 1'i 5'də 5 kimi düşünürük. 1'dən 6'da 1 çıxanda 6'da 5. 7'də 6. 8'də 7. Bunu belə davam eləmək olar. Məsələn, bir dənəsi burada 1 çıxılsın 9'da 1'dir da. 9'da 8 olur. Bir dənəsi əlavə yazdım özüm. Bu da deməli N'də N çıxılsın 1 bərabərdir 11'də 4. İndi burada diqqətlə fikir verirsiniz. 5 ilə 5, 6 ilə 6, 7 ilə 7, 8 ilə 8, 9 ilə burada 9 var, o ixtisar gedər. Burada N çıxılsın 1, burada da N çıxılsın 1 var. İxtisar gedəndən sonra burada surətdə yalnız 4 qalır. Məxrəcdə də N bərabərdir 11'də 4. Və təbii ki, surətlər bərabər olduğundan 4-4. Onda buradan nəticə çıxır ki, N də bərabərdir 11. Yəni 45 nömrəli test tapışının cavabı olacaq 11. 46 nömrəli testə baxaq. Məxrəci 30 olan neçə ixtisar olunan düzgün kəsir var? Kitablarda məxrəci 30 olan neçə ixtisar olunmayan düzgün kəsir var, onun düsturu var. Əvvəlcə onun düsturunu xatırlayaq. Deməli, A üstü N, vurulsun B üstü M, C üstü K, 1 çıxılsın A'da 1, 1 çıxılsın B'də 1, 1 çıxılsın C'də 1. Bu A üstü M, B üstü M, C üstü K və yaxud bu mətəzən sayı müxtəlif sadə vuruqlarının sayından asılıdır. Deməli, əvvəlcə biz 30'u sadə vuruqlara ayırıb 15, 3, 5, 5, 1. Sadə vuruqlara ayırdıq biz 30'u. Bu hasil təbii ki 30'dur. Onu burada yazırıq 1 çıxılsın 2'də 1, 1 çıxılsın 3'də 1 və 1 çıxılsın 5'də 1. O da bərabərdir. 30 vurulsun 2'də 1, 1 çıxılsın 3'də 1, 3'də 2 eləyər, da 5'də 4, 2, 3, 6, 5, 30 bunlar ixtisar getdi, 2 vurulsun 4, 8, deməli 8 dənə ixtisar olunmayan düzgün kəsir var, amma bizdən soruş neçə ixtisar olunan düzgün kəsir olduğunu soruş, onu necə tapırıq deməli? Cəmi 29-dən, çünki məxrəc 30 olduğundan ən böyüyü 30-da 29-dur. Deməli, 29-dən düzgün kəsir var. 29-dan çıxırıq 8-i, cavab olacaq 21-dən, deməli, ixtisar olunan düzgün kəsir var. 47 nömrəli test tapışırığında Euler-Venn dairələrini görürsünüz. Deməli, verilənlərə uyğun ifadə edir ki,
2NA bərabər NB. Bu nə deməkdir? A çoxunun elementlərinin sayının 2 mislinə bərabər B çoxunun elementlərinin sayı. İndi Euler-Venn dairəsindən biz A çoxunun elementlərinin sayını tapaq. 2, 1, 4. Deməli, 3, 4, 7. Deməli, X üstə gəl 7 elementi var A çoxluğunun. Bunların 2 misli bərabərdir. B çoxunun elementlərinin sayı. B çoxunun elementlərinin sayı isə Y üstə gəl 2, 1, 3, 6 eləyir. Sonra A çoxunun elementləri bərabər C çoxunun elementləri üstə gəl 2. A çoxunun elementlərinin sayı X üstə gəl 7 yazmışdıq. Bərabərdir. C çoxunun elementləri neçə dənədir? 4, 1, 5, o da 3, 8 üstə gəl Z. Demək, bunlar 2, 1, 4, bunlar sayıdır. Elementin özü deyil, obyektin özü deyil. Digər tərəfdən də bu 3 çoxluğun birləşməsinin elementlərinin sayıdır, deyir 20-dir. Birləşməsinin hamısını yazmalıyıq, deməli. X üstə gəl, Y üstə gəl, Z üstə gəl, 2, 3, 4, 7, o da 3, 10. Üstə gəl, 10 bərabərdir 27. İndi buradan deməli biz birincidən yaza bilərik. 2x üstə gəl 14 bərabərdir. Y üstə gəl 6. Oradan da biz bu ifadədən yaza bilərik. 2x çıxılsın Y bərabərdir. Mənfi 8. İkincidən de biz x çıxılsın Z bərabərdir 3. Üçüncü de yerində dursun. X üstə gəl Y üstə gəl Z və onu o tərəf keçirsək 17. Yeni sistem aldıq. Buradan biz indi üçünü biz tərəf-tərəfə toplasaq. Y-nə Y, Z-nə Z gedər. Onda 4X buradan alınar deməli. 4X bərabərdir 12. Buradan X bərabərdir 12-ni 4-ə böləndə 3. X bərabər 3. Bizdən A çoxunun elementlərinin sayını soruşurdu. A çoxunun elementlərinin sayında bərabər X 3 isə 3, üstə gəl 2, üstə gəl 1, üstə gəl 4. Yəni 10 olacaq bu test tapşırığın cavabı. Qırsəkkiz nömrəli test tapşırığına baxaq, uyğunluq testləridir deməli. Burada biz bu 3x üstə gəl 20-ni bura gətirə bilirik. Niyə? Uyğun bıçaqlar olduğundan, bərabərdir bu bıçaqlar bir-birinə. Təbii ki, bunu da bura aparmaq olardı, fərq eləməz. Hər iki halda bunlar əmələ gətirəcək qonşu bıçaqlar. Qonşu bıçaqların cəmi 180-dir. 5x üstə gəl 3x elədir 8x üstə gəl 60 bərabərdir 180. 8x bərabərdir 120. X də bərabər 15. X bərabər 15-sə burada baxaq görə buna uyğun cavab var mı? Yəni x-in yerinə 15 yazanda A-da 15-i 2-yə vurun 30, üstünə də 40-ə 70. Deməli 1-ə A. Başqa variant düz gəlirsə baxaq bir də C-də x-in yerinə deməli biz 15 yazanda 120 40 deməli C-də düz gəlir bəli. İndi baxaq ikinciyə. Burada deməli 4x 5 və 54 bunlar üçü birlikdə açıq bıçaq əmələ gətirir. Ona görə ikinci üçün yaza bilirik biz 4x 5x 9x üstə gəl 54 bərabər 180.
9x beraberdir. Ondan 4, 6, 20, 126. X de beraberdir. 12'de 9, bir defa. 36'da da 9, 4 defa. 14 der. X 14. B variantında X'in yerine 14 yaz. 5 vurursa 14, 70. 70'den 60. Demeli ikinciye düz geldi B. Başka variant önce düz gelmiş. 3'e bakalım. Burada da üsteler. Bunlar uygun tarafler paralel bucaklardı. Uygun taraf paralel olan bucaklar beraber. Yani 2x üstte gel 30 derece beraber x üstte gel 40 derece. Buradan da x beraberdir 10 derece. Y variantında x'in yerine 10 yazsan 40 çıksın 5, 35 derece. 3'e de y variantı düz geldi. 48 numaralı testten 1'e a, c, 2'ye b, 3'e y. 49 numaralı testten 2 üstüne elemeyi olar. Natural dedim mertebe varilerin cemi şeklinde gösterilen kaydasına göre 100 a üstte gel 10 b üstte gel 3 çıksın 10 a üstte gel b'di ama burada ortada çıkma olduğundan çıksın b beraberdir 570 yazırız. 100 a'dan 10 çıkan 10 a çıkan 90 a oxşarada istahilik. Üstte gel 9 b 3'ü sağ tarafı keçende beraberdir 567. Her taraf 9'a bölsek 10 a üstte gel b beraberdir 9'a ben 56'da 9 6 defa 63. Yani buradan böyle çıkıyor ki A beraberdir 6, B de beraberdir 3. Bizden de onların cemini soruşur. A üstte gel B, yani 6 üstte gel 3 beraberdir 9. Demeli 49 numaralı test tapışın cevabı oldu 9. Ben başka üsulla dedim. Eğer bu kapalı test olsaydı, yani onlar alt alta böyle yazı biz A B 570 naturaller bölmesinde buna uygun test tapşırıq var. Freyler onda deyirsən ki B 3 olmalıdır. 3'ten 3 B'nin yerine 3 koyduysa 3'ten neçəni çıxsaq 7 eləyər onda 6. Belə buradan da tapa bilərsiniz. 30 nömrəli test tapışına baxaq. 50 nömrəli test tapışırıqıdır. Hesablanma tipli test tapışırıqıdır. Bu test tapışının həllində müxtəlif müəllimlər və ya şagirdlər fərqli üsulları seçə bilər. Hərinin öz səmərəli üsulu vardır. Mən belə eləyəcəm. Bərabərdir. Bir tam %25'i %125 kimi düşüneceğim. Üste gel %45 kimi. Üste gel %245 ve 20. Şimdi məxrəci ilə sanıqdan azad etmək üçün surət ve məxrəci mən kök altında 20'ye vuracağım. Beraberdir. Surette her bir toplananı kökte 20'ye vurmak lazımdı. Kökün denizleri eyni olduğuna kök altına eyni kök altına salma olar. Onda 100 ile 20 ixtisar gider. 5 kalar. 125 ile de 5 ixtisar gider. Bu da kökte 20. Bir defalık yazmadım. Bir defalık yazmak olardı. Yine burada 9 kalar. Burada da
245 de orada 5'e bölende 49 kalır. Burada da 20. Beraberdir. 5 üste gel, 3 üste gel, 7 bölünsün 20. De 20'de 15. İhsar gidende 4'te 3. Yani 0 tam %75. Cevabı demeli 0 tam %75 olacak. 51 nömrəli test tapşırığına baxaq. 51 nömrəli test tapşırığında sual belədir, deməli. 30 dərəcə, 20 dərəcə və 80 dərəcə olarsa A bucağının tapılması tələb olunur. Biz nəyi görməliyik burada? Bu bucaqla bu bucaq qarşılıqlı bucaqlardır, yəni bərabər bucaqlardır. Burada deməli 80. Digər tərəfdən düstur var ki, bu 3 bucağın cəmi bərabərdir bizim hesablamaq istədiyimiz bucağa. Yəni biz 51 nömrəli test tapşırığı üçün yaza bilərik. 30 dərəcə üstə gəl 20 dərəcə üstə gəl bucaq A bərabərdir 80 dərəcə. Ondan da bucaq A bərabər 80 çıxsın 50. Yəni 30 dərəcə olacaq test tapşırığımızın cavabı. 52 nömrəli testə baxaq. Yani 52 nömrəli test tapşırığında 16 üstü 16 ədədinin 64'te bir hissəsini tapın deyir. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstəricidə vurmalıyıq. 16'nı biz 4'ün kvadratı kimi göstərək. 64 de 4'ün kubudur. Da beraberdir. 4 üstü 32 vurulsun. 4 üstü menfi 3. O da 4 üstü 29 olar cevabımız. 4 üstü 29. Şimdi 53 nömrəli test tapşırığının şəkli görürsünüz. Arf bucağının tapılması tələb olunur. B, A ve D'ye birbirine paraleldir. C nöqtəsindən de paralel çəkirik onlara. Bunu da C şrik adlandıraq. Eğer bu üçü paraleldirsə veyahut da sadece C şrik ve B, A paralelse onda bu bucağın cəmi 180 olmalı. Niye? Daxili bir tərəfli bucaqlar olduğuna göre. Şimdi bura eğer 5 x üstü gel 40'sa onda bura 180 çıxılsın 5 x üstü gel 40 olacak. Yani 140 çıxılsın 5 x. Çünkü bu ikisinin cəmi 180'i verməlidir. Şimdi onda indi təzədən deyir ki, bu bucaqla bu bucağın cəmi de 180 olmalıdır. Həmin xassəni tətbiq edə yazaq ki, 5x çıxılsın 20 üstə gəl arpa üstə gəl 140 çıxılsın 5x bərabər deyir 180. 5x Mənfi 5. Bunlar birbirini apardı. Tərəfdə qaldı. Arpa dərəcə bərabərdir. 180 dərəcə çıxılsın. 140, 120. O da 60 dərəcə olar. Arpa, yəni 53 nömrəli testin cavabı 60 dərəcə oldu. 54 nömrəli test tapşırığına baxaq. Əl 4 nömrəli testə baxırıq. 2A üstə gəl, B üstə gəl, 2 sayısanız B bucağı soruşur.
Yani 2 A ne demektir? A buradadır, 1 A da bura. Çünkü bunlar karşılıklı bucaklar olduğundan beraberdir. Bura B ise burada B'dir. Bura C ise burada C. Bu üçünün cəmi, mən bunun altında biz yaza bilərik deməli. 2 A üstə gəl 2 B üstə gəl 2 C'dir beraber tam bucağı. 360 derece. İkinci yazdığımız tərəfdən birinci tənliyi çıxsa 2A'dan 2A gedər, 2C'lər gedər. B bərabərdir 80 derecə. Bizdən də B bucağı soruşur, yəni 80 derecə alır. Bir kez tapışın cavab. Deməli 55 nömrəli test sonuncu test tapışığımızdır. 2 üstü A və 6 A ədədlərin əbobunun əkobunu cəmi 40'a beraber olarsa A'nı tapın ve deyir ki A daxildir natural ədədlər çoxluğuna. Bilməlisiniz ki 6 üstü A 2 A'ya bölünür. Yəni 2 üstü A 6 üstü A'nın bölənidir. Bunu göstərə də bilərik. 6 üstü A bölünsün 2 üstü A. 6 üstü A, 6, 2 burusun 3 olduğundan 2 üstü A burusun 3 üstü A kimi göstərə bilərik. 2 üstü A'lar ikisi bərabər 3 üstü A. Göründüyü kimi qalıqsız bölündü. Deməli, 2 üstü A, 6 üstü A'nın bölənidir. Onda əbob kiçiyinə, yəni 2 üstü A'ya, əkob isə 6 üstü A'ya bərabərdir. Və bizə deyir ki, A natural ədəddir. A'nın natural ədəd natural ədəddirsə bu cəmin 40 olması üçün A bərabərdir 2 olmalıdır. Həqiqətən də 2-nin kvadratı 4, 6-nın 36. Deməli, sonuncu test tapışının cavabı da 2 olacaq. Bizi izləməkdə davam edin. Abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. Özünüzə yaxşı baxın. Teşekkür ederim izlediğiniz için.